Allahla məcəllisi bərəkətli eləsin. Allahın sevgisini, razılığını qazanmaq üçün biz səyəv etsin. Və Allah Taala bizi öz dinində sabit eləsin. Və namaz mövzusu, namaz haqqında hansı ki namaz İslamın 5 tərəfindən birisidir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, bunyal İslamın 5i, İslam 5 esas üzerinde kurulmuştur. Şehadete en la ilahe illallah ve enne Muhammeden Resulullah ve iqam-i salam. Mebin şehadet gelir. La ilahe illallah Muhammed Resulullah şehadeti sonra namazı iqam etmek. Ve kıyamet günü de insanın emellerinden yani Allah'ın haklarından birinci soruşulan şey namaz olacak. Am namazdan başqa elə bir əməl yoxdur ki, gün ərzində 5 dəfə yerinə yetirilməsi əmr olunsun. Onamaz ki, ansiki namazı tərk edənlər haqqında alimlər ixtilaf ediblər. Ki insan İslamda qalırmı, yoxsa İslamdan kənaralaşırmı? Ansiki Allah Rasulu sallallahu əleyhi və səlləm buyurur ki, bizimlə şirk ehli, küfür ehli arasında namaz durur. Kim terk ederse küfür etmiş olar, küfre düşmüş olar. Ve alimler diyor ki Peygamber sallallahu aleyhi ve sellem bir şeyin ahırını sanki zikredir ki namazı terk eden adam sonunda ahırda küfre yuvarlanır. Məli, namaz mühüm olduğu üçün gün ərzində 5 dəfə qılınır. Deməli bizim üzərimizə düşən bu namazla maraqlanmaq. Namaz nədir? O namazda oxunan sözlər. Nə üçün namaz qılaruq? Necə qılaruq? İbn Qayyim Rahmatullahu deyir ki, bil ki həqiqətən namaz sevənlərin göz sevincidir. Allahı sevənlərin özünün sevinci. O, tək Allah'a ibadet edənlərin ruhunun ləzzətidir. Abidlərin bağı, bostanıdır. Allahdan qorxanların nəfsinin ləzzətidir. Sadiq insanların halının meyarıdır. Allah tərəf gedən yolda Allah tərəf üstə insanların Halın tərəzisi, mizanı, tərəzi namazdır. Namaz Allah tərəfindən qullarına verilən bir rəhmətdir. Möminlərə bir rəhmətdir. Allah möminləri o namaza yönəldir, namaza hidayət edir. Namazı onlara öyrətmişdir. Və Peyğəmbər sallallahu əleyhi və səllamin dili ilə o namazı onlara öyrətmiş göndərtmiş, başa salmışdır. Qullara bir rəhmət olaraq, bir ikram olaraq ki, bununla bu namazla şərəfən ail olsunlar. Allah'a yaxın olmaqla uğur qazansınlar. Halbuki Allah təalanın ehtiyacı yoxdur nə bizə, nə bizim namazımıza. Əksinə bir lütfdür Allah tərəfindən. Allahın nemətidir, lütfüdür. Bununla insanların qəlbləri və bədən üzvülləri ibadət edir. Və arif insan, Allahı tanıyan insanın qalbi bu namazdan tam şəkildə kamil payını götürür. Bu namazda Rəbbinə üstdür. Bu ilə fərəhlənir, ləzzət alır, Rəbbinə yaxın olmaqla ləzzət duyur, nimət çərisində olur. Sevinil namazdakı Rəbbinə yaxındır. Rəbbinin qarşısında durur. Və Allahdan qeyrisindən yönələrək Allahə üstür. Allahın haqqını yerinə yetirməklə ləzzət alır. Həm zahirən, həm də batinən. Və Allah təala insanları imtahan edir. Şəhvətlərlə və buna oxşar şeylərlə həm daxildən, həm də xaricdən. Və Allahın rəhməti və ehsanının tamamlığı gərəkdir ki, Allah təala insanlara ziyafət hazırlığı gün ərzində müxtəlif növ, müxtəlif çeşid naimətlərlə bəxşiş əta ilə gün ərzində 5 dəfə Allah təala ziyafət hazırlayır. Əbu ziyafətə dəvət edir. Əbu ziyafətdə hər bir yemək içmək ləzzətlər vardır. Hansı ki bu sırf menfəət, fayda, xeyirdir. İnsan üçün faydadır. Və kim də bu ziyafətə icabət edərsə gələr ordakı nemətlərdən yeyir. Hər cür növ Yani kulluğun her növünü elde edir. Her bir keramet növünden elde edilir namazda ve namazdaki her bir ibadetin her növi, her bir feil, her bir hareket insanda olan günahlara kahver olur. Və Allah Tala ta əlavə olaraq insana mükafat verib nur verir, qəlbinə nur verir. Çünki namaz nurdur. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Əssalatu nurul", namaz nurdur, insanın qəlbinə nurdur, qəbrindən nurdur və həmçinin qiyamət günü nur olacaq və siratda nur olacaq ki, insan gedəndə qarısı çünki zülmət olacaq. Və namaz insanın qəlbinin sevinci dir və qəlbinin gücü qüvvətidir. Namazla insanın qalbi güclənir. Ruhusi genişlənir. Və namazdan payı nə qədər çox olarsa, nə qədər kamil olarsa, bir o qədər insanların qəlbində məhəbbət olur bu insana qarşı. Və hətta mələklər belə bununla sevinirlər. Ve bu ziyafet gün arzında Allah'la hazırlığı ziyafet, davet ettiği bu ziyafetten, bu ziyafete icabet eden insan, namazı eda eden insan namazdan çıxır, bu ziyafetten dönür. Artık doymuş halda her cür nimetler dadıp ve susuzluğu gelip ve hiç kese hiç neye mühtac olmadan çıkır namazdan. və qalbi tam şəkildə güclü halla. Həm doyub, həm güc qüvvət hasil olub və həm susuzluğu getmişdir. Halbuki bu namazdan əvvəl, bu ziyafətdən əvvəl acılıq, quraqlıq, susuzluq, çılpaqlıq və xəstəlik halında olur insana. Namazdan sonra isə bunlar hamısı gedir. Yemək, içmək, geyim hasil olur və başqa nimətlər. Və quraqlıq da insanın qəlbinə mütlə şəkildə gəlir. Ardıcıllıqla dalbadal nəfsinə gəlir, qəlbinə gəlir. Gün ərzində insanın qəlbinə quraqlıq hasil olur. Nəfsinə quraqlıq hasil olur. Əgər günərzinə gəlirsə, deməli günərzinə yeniləmək lazımdır. Bu qəlbi suvarmaq lazımdır ki, quraqlıq getsin. Günərzində 5 namazın buyurulması da elə belə deyil, böyük mətd var. Allahla günərzində 5 namaz uyurmuşdur. Sanki ziyafətdir. Günərzində 5 dəfə Allah çağırır. Əsəlfələr deyərdilər, əzan veriləndə Əzan veriləndən sonra məscidə gələn haqqında deyirlər ki, nə pis insandır çağırılandan sonra gəlir. Onlar bu məsələyə baxışmışdılar, tez gəlirdilər. Əzandan qabaq hazırlaşardılar, gəlirdilər. Və digər də nə pis quldroqul ki, çağırılandan sonra gəlir. Və insan bu ziyafətə icabət edir. Və burdan öz suyunu götürür. Qalbinə olan suyu qelblərin sahibindən tələb edir. Allahın rəhmet buludlarından su götürür qəlbinə. Qalbinə su götürür ki, qəlbində əkdiyi iman və imanın qolları qurumasın. Allah Təala-nın rəhməti ilə gəlbinə əkilən şələ qurumasın. İman bitkiləri, ehsan bitkilər qurumasın. Və bunun meyvələri də quruyub tökülməsin. Bitkilərin maddəsi, kökü yoxa çıxmasın. Qalbində olan. Və əgər belə olarsa, qəlb daim suvarılmış olur. Nə gün ərzində 5 dəfə Allahın ziyafətinə icabət edir, gəlir namazdan, o su payını, rəhmet payını götürür gəlbdə quraqlıq olmur. Deməli bu daim davam edir. Gün ərzində 5 dəfə, hər gün 5 dəfə. Və çox vaxt görürsən, insan gəlbinin quraqlığından şikayət edir. Ha, gəlb quruyur, gəlb sərtləşir. Amma Rəbbinin ziyafətinə icabət edən öz Rəbbinə şikayət edir gəlbənin qurulmaması quruluğundan istəyir ki, rəhmet buludları gəlsin və suvarılsın. Və bilir ki, Rəbbinin rəhmətinə olan ehtiyacı çox böyükdür. Allah təala'nın rəhmet buludlarına, yağışına ehtiyacı var. Nə bu həqiqi qulun həyatda ölənə qədər İşi adəti belədir. Əgər həqiqə Allahın quludusa. Ya gəlbə nə gəlir, quraqlıq gəlir. Quraqlıq gələndə də gəlibdə olan iman bitkiləri qurmağa başlayır. Meyvələr tökülür. Yəni bu dünyavi şeylənm misal çəkir ki, sonra açıqlayacağam bunlar deməkdir. Ki biz başa düşək ki, biz namaza qalxarkən, namaza gələrkən necə gəlməliyik? Namaz necə olmalıdır? Mən qəlbə gələn quraqlıq nədir? Qəflət. Qafillik. İnsan nə vaxt ki Allahı, axirət diyarını, ölümü, ölümdən sonra həyat, Sırat körpüsü, Cəhənnəm, qəbrdə yatma unutdu, qəfletə düşdü, qəlbində başdı quraqlıq. Mən qəflət gəliblərin quraqlığıdır. Nəridəki insan Allahı zikirləyir, Allahı anır, Allahı xatırlayır, Allaha tərəf üst tutur, axirəti xatırlayır. O qəlbə rəhmet buludları gəlib yağış yağdırır. Sanki qurumuş torpağa və ya hələ də qurumaq istəyən torpağa gələn buludlar kimi. Yoğ eğer yenə qəfətə düşsə, yenə də o quraqlıq o gəlir qəlbə. Az isə az olur, çoxdusa çox olur. İndi gör tam şəkildə qafil insan necə? Heç Allah'a da salvar. Qəlb quruyur, qub qurudur. Əgər qəflət o qəlbə hakim kəsilərsə, möhkəmlənərsə o torpaq, o qəlb torpağı ölü şoran torpaq olur. Qubquru olur. Şəhvətlərin yandırdığı torpağa dönür. Necə ki isti yağış yağmayan torpağı istincəki yandırır, isti küləklər, qaynar küləklər heç nə bitmir, şəhvətlər də o qəlbi yandırır. Qəlbin torpağını yandırır. Və o torpaq bitkilərdən sonra, iman bitkilərindən sonra qopquru olur. Ölmüş torpaq olur. Halbuki imanın bitkiləri ilə münbit torpaq idi. Nəysə bitirmişdi. O iman orada öz səmərəsini vermişdir. Əgər rəhmet buludları gələrsə, insan düzəldilərsə, o qəlbin torpağa hərəkəti gəlir, titrəyir. Əməllər hasil olur. Və orada hər növ bitki bitirir. Yəni qəlbin də bitkiləri nədir? Salih əməllər, yaxşı işlər. Yaxşı sözlər, yaxşı niyyətlər. Yox, əgər yenə də quraqlıq gələrsə, sanki nəyə bənzəyir? Torpaqdır. Yağış yağır, su gəlib orada ağac bitir, ağacın budaqları, yarpaqları, meyvələr verir. Ondan sonra su kəsilir. Yağış yağmır. Qəbd elədir kəfrətə düşsə Allah zikirdən sanki imanla bitən ağaclar, yaxşı əməllər yavaş-yavaş susuz qalmağa başladı. Susuz qaldıqca nə olur? Ən birinci meyvələr tökülür. Ən insanın bədən üzürlərindəki o meyvələr, salih əməllər yavaş-yavaş yoxa -yavaş çıxır. Meyvələr tökülür, sonra yarpaqlar yedir. Sonra budaqlar yavaş-yavaş qurumağa başlayır. Qəlb torpaqdır. Ağac bitkisi meyvəsi, yarpaqları və insanın bədən üzvləridir. Qəlb əgər yaxşı suvararsa, rəhmet buludları ilə, Allahı zikrlə bu bədən üzvləri, bu qol budaq yaxşı meyvə verir, yaxşı əməllər verir. Yoğrəgə qəlbdə rəhmətlər olmazsa, qəlb qafildisə, Allahdan axirət yarından qəhb şəhvətlərlən doludusa, pis niyyətlərlə, həssəd, dünyaya hərislik, bunlar hamısı qəlbi yandırır. Qaynar külək yandırdığı kimi torpağa. Yandıqdan sonra o bitən ağac meyvələri tökülür, yarpaqlar tökülür, budaqlar quruyur. Budaqlar quruduqdan sonra hətta o bağ sahibi o ağacların hər hansı birisinin budağını özünə tərəf çəkmək istəmir. Sınır budaq. İnsan də elədir. Qəlb qafilliklə, şəhvətlə quruyandan sonra bədən üzvləri yaxşı amellərə tərəf getmir. Zorna eləsən də gəlmir. Və ondan sonra bağ sahibinin üzərinə nə qalır? O ağacı, o qurmuş ağacı kəsib ocaq atmaq. Ocaqda yandırmaq. O ağaç yanmaqdan başqa bir şey yaramır. İnsan da belədir. Əgər tam şəkildə qafillik qəlbinə hakim olduysa, bədən üzvləri qurudusa, o yaxşı əməllərdən, salih əməllərdən bu bədən ancaq odda yanmağa yarayır başqa heç nə yaranmaz. Dünyada əyilməyən bədən axirətdə əriyir. Allah təala bu qəlbi, bu bədəni əridən, yumşaldan od yaradıb. Dünyada könüllü şəkildə əyilməyən, yumşalmayan axirətdə cəhənnəm odunda yəriyir. Allah qorusun. Deyil qal dilanəş. Ayə qalbdə Allah təkleşdirmək, töy video yoxdursa, Allah sevgisi, Allahı tanımaq, Allah zikr, Allah'a yalvarış qəlbdə yoxdursa, qəflət gəlibsə, nəfsin hərarəti, istisi, şəhvətlərin odu, alovu qəlbə hücum çəkir. Şəhvətlərin alovu qəlbi yandırmağa başlayır və hər tərəfdən bülüyür. Və ondan sonra bədən üzvləri, bu budaqlar itaatə boyun qaçırır. İtaət eləmək istəmir. Ondan sonra yalnız odə layiq olur. Və Allah təala buyurur Zümer surəsində: "Fəvailul lil qasiyati qulubuhum min zikrillah." Allahın zikrinə qarşı qəlbləri sərt olanlara vayl olsun. Unlaykə fi dalalin mubin. Onlar açıq aydın bir zəlalətədirlər. Əgər qələbə yağış gələrsə, rəhmet yağışı, rəhmet buludları bədən üzvləri, bu budaqlar yumşaq olar. Allahın əmrləri qarşısında əylər. Necəki budaq əyildiyi kimi Allahın əmrinə əymək istəsən əylər. Sənə itaat edər. Və sürətli şəkildə əylər. Yumşaqdır quruluq yoxdur. Və ondan sonra bu bədən üzlərindən qulluğun səmərəsi, meyvəsi olar. Hansı ki, hər bir bədən üzvü öz meyvəsini verir. Bu yosh yəni rəhmet buludları ilə sulanmış qəlbdən öz maddəsini alaraq və bu qəlbdəki rəhmet buludları öz işini görər bədən üzvlərində də onun səmərəsi üzə çıxar. Yoxsa gəlib quruyarsa, bədən üzvləri xeyir aməllərdən üz döndərər. Çünki kökü olan, maddəsi olan gəlib quruyub, həyat yoxdur. Bədən üzvlərinə verə bilmir heç nə. Hər bir bədən üzvünün də özünün qulluğu var. Özünə xas ibadəti vardır. Ondan tələb olunan itaat vardır. Və bunun üçün yaradılmışdır. Və ondan sonra deyir ki, insanlar 3 qismdir. 1-ci qism o şəxslərdir ki, bu bədən üzvlərini istifadə edir nə üçün yaradılıb sona. Bədən üzvləri nə üçün yaradılıb, nə tələb olunur, onun üçün istifadə edir. Və bu insan Allahla ticarət edən tacirdir və ticarətdə ən böyük qazancı əldə edən insandır. Özünü öz nəfsini Allah'a satmışdır. Cənnət əvəzində. Və namazda buyurulmuşdur ki, bu bədən üzvlərinin hamısını Allah'a qulluqda, ibadətdə istifadə etmək şərtdir. Yəni qəlbin Allah qarşısında durmasından sonra bədən üzvləri də Allah qarşısında durur. Və bu da o kişidir ki, Allahın nimətini bilib, tanıyib, bilir ki, nə üçün yaradılıb və bilir ki, bu bədən üzvləri nə üçün yaradılıb, bunlardan nə tələb olunur. Və bilir ki, Allah təalanın verdiyi nimətləri nəyə istifadə etmək lazımdır. Bu da həm zahirən, həm daxilən quluğu yerinə yetirir. İkinci insan uşaq istir ki, bədən üzvlərini elə şəkə istifadə edir ki, ondan ötu yaradılmayıb. Əksinə bədən üzvlərini asilik və günahlara yönəldir. Gözlərini harama yönəldir. Əl, ayaq harama üstür. Qulaqlar Allahın haram buyurduqlarını dinləyir rantin qalb Allahın sevmədiyi şeylərle doludur. Və bu insan etdiyi əməllərdə uduzan birisidir. Ticarətdə uduzan insandır. Rəbbinin razılığı əlindən çıxmışdır. Allah təala'nın vədetti böyük mükafatı uduzmuşdur. Əksinə Allahın qəzəbinə və ağırlı acılı əzabə düşə bilmişdir. Üçüncü o, insandır ki Nə ikincisi tərsinə istifadə eləyir. Nə üçün yararlıbsa ona yox əksinə günahlara. Üçüncü insan isə bədən üzvlərini səhlənkər buraxıb. Tənbəllik və cahilliklə sanki özü özünü öldürür. Və bu insan da ubzan insandır. Əvvəlkindən daha da pis. Çünki insan yaradılıb Rəbbini ibadət etmək üçün, itaat üçün, tənbəllik üçün yox. Və insanlar içərisində Allahə ən qəzəblisi o şəxsdir ki, heç bir işlə məşğul deyil. Nə dünya işi, nə də axirət işi. Necə ki İbn Məhsud deyir ki, İbn Məhsud radillahu anh deyir ki, sizdən birisini o halda görməyim ki, gecə leş, gündüz isə İşləməkdən yorulmaq bilməyən heyvan eşşək. Yəni dünya aradınca, dünya işlər ardınca, gündüz eşşək kimi uzunqulaq kimi işləyir, gecədə leş kimi yatır. E, Məhsud ik sizdən birisi belə olmasın. Və bu insan ansığına dünya işinə məşğul, nə axirətçi ilə həm dünya həm də din işlərində uduzan insandır. Əgər bu insan sadəcə dünya üçün çalışsaydı, axirət üçün çalışmasaydı, qınanmış bilisə olardı. Nə gördüyü ikisini də buraxıb, nə dünyayla çalışmır axirətlə. Nə dünya işinə məşğuldur, nə ki axirətlə. E, bu gün insan hüsrana uğrayan insandır. İ birinci kişi ansı ki axiraçi ilə məşğuldur. Bədən üzlərində üçün yaralıbsa onun üçün istifadə eləyir. Sanki də geniş bir torpaq sahəsi veriblər buna. Və o torpaq sahəsini təmir etmək üçün ona əkin biçin alətləri verilib, toxum verilib və su verilmişdir ona. Və o insan da əkir, biçir, toxumunu səpir və müxtəlif növbətkilər bitirir. Müxtəlif növl ağaclar əkir. Meyvələri müxtəlif olan. Sonra ətrafını hasarla bürür. Yəni əkdikdən sonra başı-başına buraxmır. Hasar alır ki, qorunsun. Qoruyur keşiyindədir. Fəsad olmaqdan, fəsad əhlindən qoruyur. O əkdiği bağı koruyan şeylərdən həm daxildən qoruyur, və həmçinin xaricdən də. Və hər gün əkdiyi şeylər qurulmasın deyə nəzarət edir, qoruyur. Qurumasın deyə suvarır. Arasında bitən alaqları, o yabanı bitkiləri çıxarır. Dikanlı şeyləri çıxarır. İkinci kişi isə ansı ki günahlara istifadə edib elən üzlərini, o insana bənzəyir ki torpaq sahəsi verlib və o torpaq sahəsini Həşəratlar yırtıcı heyvanlar üçün istifadə edir. Leş iyilmiş cəsədlər üçün və hər bir fəsad törədənin qalıb yatmağa yeri kimi sanki oranı istifadə edir. Hər bir əziyyət verən, hər bir oğru. Üçüncü kişi isə ona bənzəyir ki, Torpaq sahəsi verilib, lakin heç baxmır. Su verilib, suyu başla-başına buraxır, su da axır çöllərə. Və bu insan da qınanmış halda oturur. Və bu misallar dedik ki, ayıq insanın, qafilin və xainin misalıdır. Yani ayıq insan, hansı ki ayıqdır, başa düşür. Qafil Üçüncüsü xaiindir. Birincisi ayıq insandır, nə üçün yaradılıbsa ona hazırlaşır. İkinci xaiindir. Üçüncüsü qafildir. Birinci insan hər, hər hərəkətində, hər susmağında, oturuşunda, duruşunda, yeməyi içməyi, yatmağı, durmağı, paltar geyinməyi, danışmağı, susmağı bütün hamısı onun lehinədir, onun xeyrinədir. Hər bir şeyə daim zikirdə itaatdədir və əməllərini artırır. Bilir ki, ömür qısadır, ömür məhduddur. Nə qədər ömür qalıb bilmir. Nə var ondan istifadə edir. Və başa düşür ki, qəbirdə yatanların arzuladığı şeyin içində dinləyir. Qəbirdə yatanlar arzuluyurlar nəyi? qayidaraq dünyaya salih əməllər etməyə. İkinci insan nə eləsə əleyhinədir. Xüsrandır. Allahdan daha da uzaqlaşır, Allahın rəhmətindən. Üçüncüsü isə qafil, təmbəl, səhlənkar birisidir. Bəyinisi itaatdə dolanır. İkincisi günahda, xainlikdə Allah təalanın verdiyi nemətlərə qarşı xain insandır. Allahın verdiyi nemətləri Allaha asiibdə istifadə edir. Allahın verdiyi nemətləri Allaha qarşı çıxaraq Allahın qəzəbinə səbəb olan şeylərə istifadə edir. Bu insan da cinayətkardır. Həddi aşandır, xaindir, Allaha qarşı xain olan insandır. Və cəzaya layiqdir. Üçüncüsü isə qafil insandır. Nəfsinin istəklərinin ardınca gedir. Və Allahın razılığını əldə edəsi heç bir əməl etmir. Allah'a yaxınlaşacaq bir iş görmür. Və bu insanın xüsranı uduzması aydındır, açıq-aşkardır. Belə ki, ömrünün vaxtlarını o ömür ki, onun qiyməti yoxdur. Ömrünün vaxtlarını, saatlarını o böyük ticarət dan istifadə etməməyə səbəbdir. Müəllim, məsələ nədən gedir? Namazdan. Ya Allah təala da qullarını, mömin qullarını beş namaza dəvət edir. Gün ərzində ziyafət hazırlayır, beş dəfə və Allah çağırır onlara bir rəhmət olaraq. Və bu namazlarda da bu beş ziyafətdə Allah da onlar üçün müxtəlif növ ibadətlər ağlamışdır bədən üzləri ilə, gölplə, dillə nə namazda ümiyyətlə insanın bütün bədən üzləri öz payını götürür. Allah ilə bunu ağzlamışdır ki, insan hər bir fəildən öz payını götürsün. Söz, əməl, hərəkət, sakit durmaq və başqa. İndi gəlir əsas məsələyə. Namazın sirri namazın özü, yəni bunu misal çəkdi ki, insan başa düşsün ki, halı necədir? Qəflət necə gəlir insana? O qəfilliklə mübarizə aparmasa gəlib quruyacaq. Gəlib quruyandan sonra bədən də yavaş-yavaş qurmağa başlayır. Salih əməllər itir. Və sonra deyir ki, namazın sirri namazın əsası, özüyi qəlbin o namazdaykən Allah'a yönəlməsidir. Qəlb tam şəkildə Xaliginın qarşısında durmasıdır. Əgər namazdaykən qəlb Allah'a üst tutmazsa, Allah'a yönəlməzsə, əksinə Allahdan qeyrisilə məşgul olarsa və öz fikirləri ilə, nəfsinin söhbətləri ilə məşgul olarsa, dünyanın dərələrində dolaşarsa Dünya malını hesablayarsa gəlib namazdaykən. Sanki nəyə bənzəyir? Nümayəndedir. Gəlib padşahın dövlət başçısının qarşısına. Onun üzürünə gəlir. Səhfləri var, günahları var. Xataları var. Gəlib ki, üzr haqlıq eləsin. Müəyyən səhflərinə görə Gəlib ki, başçının səhavət rəhmet buludlarından su yağış hissəsini. Gəlbinə lazım olan qidanı istəmək üçün gəlib. Gəlib ki, gücü əldə eləsin. Gəlib ki, padşahdan qida götürərək padşahın başçının xidmətində durmaq üçün güc olsun bunda. Başçının huzuruna gəlib, qapısına gəlib Bilir ki, qidası yalnız onun verməsi ilədir. Suyu ancaq o verməsi ilədir. O qidadan götsün ki, qalb güclənsin, ona xidmətdə dura bilsin. Və gəlib artıq qapısına çatdıqdan sonra, ya, bu kimin misalıdır? Namaza duran insan misalıdır. Namaza gələn insanın misalıdır. Dünyayı misal çəkək ki, biz başa düşək ki, bizim halımız namazda necədir. Yəni biz beləyik. Sanki əzəmətli təzim olunan başçının, paxağın qabağına gəlirik, ondan yemək və su istəmək üçün, günahlarımızı, xatamızı etiraf edər, üzrxahlıq eləmək üçün ki, yemək və su versin ki, bununla güclənək, qida aldıdık ki, ona xidmətli dura bilək. Və artıq digəlib qapısına çatandan sonra ancaq qalır ki, Onunla söhbət eləsin. Dərdini desin. Gəlib hazır qapısında dır. Birdən çevrilir başçının, padşahın sağına, soluna baxmağa başlayır. Və ya hətta arxasını çevirir, arxada olan şeylərə baxmağa başlayır. Və padşahın yanına çatandan sonra padşaha ən xoşa gəlməz şeylərlə məşğul olma başlayır. Ən çox sevmədiyi şeylərlə. Dünyanın Allah qatında dəyəri nə qədərdir? Peyğəmbər (s.ə.v.) buyurur ki, ağacın qanadı qədər dəyəri olsaydı, kafirə bir qurtum su verməzdi. Və bizim halımız da belədir. Artıq namaza durmağa gəlibsən, namaza durandan sonra insan nə eləyir? sava sola dünyaya üz sür. Bir insan da belə sanki belə başçının huzuruna paçadır. Bircə danışmaq qalıb ki, sözünü desin, baş dik sağa sola baxmır. Arxasını çevirib arxada olan şeylərə baxır. Və paçahın sevmədiyi şeylərə baxır. Paça yanında ən dəyərsiz şeylərə baxır, oynama məşğul olma başlayır. Və paçahın qarşısında duraraq yanındakı o şeyləri ondan üstün tutur. Və onun yanındakı şeyləri qəlbinin qibləsi edir. Qəlbinin üst tutduğu yer yönəlmə yeridir. Sirrinin yeri hamı o şeylər olur. Və öz işçilərini sanki göndərir ki özünün əvəzinə ona xidmət eləsinlər. Üzrxaqlıq eləsinlər. Ona xidmətdə əvəzində dursunlar. Padşah da bunların hamısını görür. Görür ki bu insan nə ilə məşğuldur. Hamısına şahiddir. Halından xəbərdardır. İ bu insanla paçahanın qabağında duraraq gizli söhbət edən qəlbiylən, həm qəlbilən, həm zahirən paçahan qarşısına duraraq onunla olan bir insan bir ola bilərmi? Və Allahla buyurur Əqaf surəsində: "Və likullin daracatun mimma amilu", Və hər kəsin də etdiyi əməllərə görə dərəcələri vardır. Hər kəsin dərəcəsi var, nəyə görə? əmellərə görə ol yəfiyəm əməllərim və onlar zülm olunmurlar və Allah da onların əməllərini əməllərini tam şəkildə verəcək və onlara zülm olunmayacaq. Halbuki Allah təala insanı yaradıb yalnız özünə ibadət etəsin. Və hər bir şeyi də onun üçün yaratmışdır. Ki insan onlardan istifadə edərək Allah'a qulluqda dursun. Allah ibadətəsin. Və Allahla namazı eləmişdir ki, namaz Allah'a yaxınlaşdıran bir səbəb olsun. Allahla gizli danışıq üçün, Allahla ünsiyyət tapmaq, Allah Allahı sevmək üçün. Və iki namaz arasında da nə qədər fərq var? O namaz ki, insan o namazda qəfilətdədir, qafildir. üz döndürmüştür. Ve ikisine bu cür namazla daha da insan Allah'tan uzaklaşır. Sanki bu namazda insan hiç Allah'ın kulu değildir. Sanki ecnebidir. Yad birisidir. Kulluktan yad birisidir. Kullar sırasında değildir. Bəzən də insan özü öz əli ilə öz düşməninə özünə əsir verir. Öz düşməninə özünü əsir verir, o düşmən də onu həbs edir, qandallayır, bağlayır öz nəfsinin, öz şəhvətlərinin zindanında. Və belə insanı payın olur, sinə daralır. Qəm, kədər, Hüzün, həsrətlərlə mübarizə aparır. Və ondan sonra birmək səbəb nədir? Bir namazdan əvvəl indiki namazdan qabaq insan namaza hazırlaşır. Namaza nəyə hazırlaşır? Dəstnamazla dəstəmaz alır, təmizlənir çirkabdan. Ki Rəbbinin qarşısında təmiz dursun deyə. Və dəstəmazın da həm zahiri var, həm batini. Zahiri odur ki, insan yuğunur su ilə. Batini odur ki, sirr odur ki, daxili yulmalıdır qalbi. Günahlar və asiliklərin çirkabından təmizlənməli. Yəni namazdan qabaq insan təmizlənməlidir. Həm zahirən su ilə, həm də daxilən. çiğ Ve ona göre Allah Resulü sallallahu aleyhi ve sellem dəstamaz aldıqdan sonra şehadet getirir. Ama dəstamazdan sonra zikirler var. Eşhedü en la ilahe illallah vahdahu ilah şerik la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Sonra ne deyir? Allahumme ec'alni minet tevvabin ve ec'alni minel mutetahhirin. Ben şehadetle insan sanki şirkten küçük şirk ve hatta büyük ondan uzaklaşır. Riyadan və yaxud da başqa. Və bu dua ilə də Allahümme ec'alni minetəva və Allah məni çox tövbə edənlərdən və təmizlənənlərdən edir. Bu ilə də günahlardan təmizlənir. Mən dəstəmazla və bu zikirlə insanda nə təmizlik olur? Həm zahiri, həm də daxili. Zahiri su ilə, daxili də bu zikirlərlə, bu dua ilə, istighfarla. Və bununla da insana qulluq mərtəbələri yavaş-yavaş kamilləşməyə başlayır. Təmizlik hasil olur zahirən batinən və bununla insan bundan sonra Allahın huzuruna daxil olmağa icazə verilir, izin verilir. Bu təmizlənəndən sonra Allahın qarşısında durmamışdan əvvəl təmizlənir. Demək ki, zahirən batinlə təmiz oldu, Allahın qarşısına çıxmağa ona izin verilir. Və bununla da insan nəyə bənzəyir? ağasından qaçaq qula. Qul da ağasından qaçıb sonra başa düşür ki, səhv eləyib. Xatakardı. Və qayıdır ağasının huzuruna peşman olaraq üzrxaqlıq edərək ki, onu bağışlasın, əfvesin deyə. Mən insan Allahın üzrünə duranda, namaza qalxanda sanki ağasından qaçaq qul necə ki, gəlir peşman olaraq? tövbə edərək insan o cürdurmalıdır. Amma çox va bizdə necə olur? Minnətlə dururuq namaz edirəm, deyilmi? Ki, amən namaz qılıram. Sanki minnət qoyaraq ki, amən namazı qılıram. Amma hər iki qul, yəni insanın ki, günahlar içərisində bataraq gəlib ki, bircə Allah onu bağışlasın. Rəhmləsin. Və insan da, yəni niyə görə misal çəkirik qulun misalı kimi bizim halımız, gün ərzində qəflətdə keçirdiyimiz halımız ağasından qaçaq qulun halı kimidir. Çünki qəfillik qafilin ardınca nə gəlir? Kiçik günahlar, sonra böyük günahlar. İnsan yəni düzəltmə zövzünü, qaytmaması, tövbə eləməsə sonra gəlir bidət, şirk, küfr. Qəflətin ardınca bunlar gəlir. Gəflətə düşən insan da ağasından qaça bilən qul kimidir. Gəflətə düşəndə insan itaat və ibadətdən yayınır. Və ya qəfilik gəldisə dil zikr eləmir, ha? Hə? Oyum qardaş deyir, maşını yürüdürəm deyir. Maşını yola indi xeyli vaxt keçdi, 15-20 dəqiqə, yarım saat. Birdən dayandım, fikirləşdim ki, nə qədər vaxtı maşını yür, bu vaxt ərzində mən zikr edə bilərdim, salavat deyə bilərdim. Bəs insan qəflətə düşəndə nə olur? Bədən üzvləri ibadətdən yayınır. Qafillik gələnk kimi ibadət dayanır. Dil zikr eləmir. Təfəkkür olmur. Bədən üzvləri ibadət dayanır. Gün ərzində də bizim halımız belədir. Qafillik, qəflətdəyik. Dünya ilə, dünya işləri ilə. Sanki ağasından qaçaq qul, ağasından qaçaq deyək, ağasının xidmətindən yayılmış olur. Bizim də halımız belə gün ərzində qəflət bizi itaatdən ibarətdən yayındırır. Hələ günahları demirəm. Hələ günahları demirəm ki, gün ərzində nöq günahlar gəlir. Asiliklər gəlir, gözlənd günahlar, dillə günahlar, qeybət və s. qulaqlarla, əl-ayaqla və insan qəflətə düşəndə nə üçün yaradılıbsa ondan kənaralaşır. İbadət kənaralaşır. Namazə gələndə, gün ərzində Allah tərəfindən çağırdığı bu ziyafətə gələndə isə sanki ağasından qaçaq quldur. Gəlib huzuruna ki, üzürxahlıq eləsin, bağışlanma istəsin. Qarşısında duranda zəlil, sımmış, qorxan bir qul kimi durur. Ağasının lütfünü umur, rəhmətini umur. Üz döndəlib qaşandan sonra Və ondan sonra gəlir namazda qibləyə durmaq. Bu qədər kifayətdir. Hələ ki Allahdan istəyirəm ki Allah da bizi eşdib yaxşılıqlarından etsin və Allah da bizi haqqı ilə namazı icama edənlərdən etsin. Və Allah da bizi öz dinində sabit eləsin və bütün müsəlman kişi və qadınları bağışlasın. سبحانك اللهم وبحمدك أشهد أن لا إله <سؤال> إلا أنت أستغفرك وأتوب اليك